Tərtərin Seydimli kənd sakini torpaq şumlayarkən minaya düşüb. 34 yaşlı Elgün Ələkbərov əl və üz nahiyəsindən xəsarətlər alıb. O, Bərdə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Vəziyyətinin normal olduğu bildirilir. Baş prokurorluğun məlumatına görə, prokurorluq və polis əməkdaşları hadisə yerinə baxış keçirib, məhkəmə tibbi ekspertizası təyin edilib. Hazırda faktla bağlı Tərtər rayon prokurorluğunda araşdırma aparılır.